Təsadüfi müayinələr zamanı aşkara çıxan xəstəliklərdən biri də qaraciyərin ekinokok sistləridir. Ekinokok nədir? Ekinokok zoonoz bir xəstəlikdir, yəni heyvanlarda bir etap keçən və sonra oral yolla, yəni qida ilə mi, yuyulmamış əllərlə mi, onun hüceyrələrin yumurtalığının insanın oral orqanizmə keçməsi nəticəsində yaranan bir xəstəlikdir. Ekinokok mədə-bağırsaq traktında sorularaq qanla orqanizmə yayılır. Ən çox lokalizasiya olunan yerlərdən biri də qaraciyərdir. Çünki bütün mədə-bağırsaq traktından gedən qan qaraciyərdən filtrasiya olunaraq keçəndə həmin o filtrlərdə ekinokokun yumurtaları dilişib qalaraq və həmin yerdə inkişaf edirlər. Kifayət qədər böyük ölçüyə çatana qədər onlar insanlara heç bir narahatçılıq vermir. Artıq qaraciyər daxili və ya qaraciyər xarici öd yollarını sıxanda kifayət qədər böyük ölçü 8-10-15 sm-ə qədər çatanda onlar narahatçılıq verdiyindən belə xəstələr çox vaxtı təsadüf müayinələrdə aşkarlanırlar. Təsadüf müayinədə aşkarlandıqdan sonra artıq dərinləşdirilmiş müayinələr aparılır. Məsəl üçün, kompüter tomografiya aparılır. Qanda antigenə yoxlanaraq bu dəqiqləşdirir ekinokok sistemi mi, yoxsa yox. Və ondan sonra müalicə növləri planlaşdırılır. Xüsusən parazitar xəstəlik olduğuna görə ilk öncədə əgər qaraciyərin funksiyasına çox təsir etmirsə, həmin sistin antiparazitar müalicəsinə başlanılır. Albendazol tipli preparatlardır. Həmin preparatları 1 ay, 2 ay müddətində xəstə qəbul etməlidir və ondan sonra lokalizasiyasından asılı olaraq həmin qaraciyər ekinokok sistinin cərrahi müalicəsi təklif olunur. Hal-hazırda cərrahi müalicələr qaraciyərdə lokalizasiyasından asılı olaraq həm qapalı, həm də açıq. Qapalı, yəni laparoskopik və ya da açıq laparotomik əməliyyat nəticəsində icra etmək mümkündür. Qaraciyər daxili ekinokok sistlərinin əməliyyatının əsasən iki qruplara bölünür. Yəni, həmin o iki qrup əməliyyatların birinci etapı bu sistin açılması, boşaldılması və ondan sonra əməliyyatın yekunlaşdırma etapında iki tip əməliyyatlara bölünür. Birinci tip kaptanaj, yəni mümkün olduqca həmin sist boşluğu təmizləndikdən sonra içəridən tikilərək tam qapadılır və ikinci tip əməliyyatlar sist boşluğunu ilkin olaraq razmerlərinə görə mi, ölçülərinə görə mi və ya yerləşməsinə görə ilkin qapatmaq mümkün olmadıqda həmin boşluğa drenaj borusu yerləşdirərək sist boşluğunun drenləşdirilməsi icra olunur. Albendazolla, yəni antiparazitar preparatlarla əməliyyatdan sonra müalicəyə ehtiyacımız varsa davam etdirilir və demək olar ki, 90%-in üzərində olaraq əməliyyatdan sonra insanlar bu problemlə tam vidalaşırlar. Bir çox sual doğurur, əməliyyatdan sonra ekinokok sistin yenidən əmələ gəlməsinin faizi mi, ya mümkünlüyü mü? Mümkündür, əmələ gələ bilər. Lakin onun qarşısını almaq üçün ilk növbədə dediyim kimi əməliyyat öncəsi dövrdə antiparazitar müalicə getməlidir. İkinci növbədə əməliyyat zamanı bütün təhlükəsizlik tədbirləri həyata keçirilməlidir. Məsəl üçün, ekinokok sisti açıldıqdan öncə onun daxilinə sistləri öldürən məhlullar yeridilir. Məhlullar nədir? Sadə, konsentrə olunmuş məhlullardır. Bu, 10%-li natrixlor məhlulu ola bilər. Bu, 40%-li qlükoza məhlulu ola bilər və məsəl üçün formalin məhlulu ola bilər. Sadəcə olaraq formalin məhlulunun qaraciyər üçün çox toksik olduğunu nəzərə alaraq axır bir 10
20 il ərzində onun istifadəsindən biz artıq uzaqlaşmışıq. Dediyim kimi 10-20%-dir natri xlor məhlulu və ya 40%-dir qlukoza məhlulunu həmin sist boşluğuna yer edərək ekspozisiya bir 10 dəqiqə civarında gözləmə aparırıq. Çünki həmin məhlul echinokok sistini öldürür, məhv edir. Və ekspozisiya aparıldıqdan sonra ətrafın tam məhdudlaşdıraraq onun için açıb, için təmizləyirik. Beləncə, təhlükəsizlik tədbirlərini həyata keçirəndə echinokokun orqanizmə yayılaraq yenidən əmələ gəlməsinin faizi, belə deyim də, 1%-dən çox aşağıdır. 26-27 illik praktikamda yenidən əməliyyatdan sonra əmələ gəldiyi echinokoka rast gəlməmişəm.